Əməkdar artist Məcnun Hacıbəyov vəfat edib. Aktyor bu səhər koronavirusdan dünyasına dəyişib. O, uzun müddət Quba Mərkəzi Rayon Xəstəxanasında COVID-19-dan müalicə olunsa da, həyatını xilas etmək mümkün olmayıb. Məcnun Hacıbəyov 1935-ci ildə Quba rayonunun 2-ci Nüqədi kəndində doğulub. 1965-ci ildə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin aktyorluq fakültəsini bitirib. Aktyor canavar balası, evlənmək istəyirəm, gənclik macərası, göz həkimi, gülüş sanatoriyası, kişilər, qatarda, qəzəlxan, yarımştad kimi film və televiziya tamaşalarında yadda qalan obrazları ifa edib. Qeyd edək ki, əməkdar artist Məcnun Hacıbəyov bugün Quba rayonunun 2-ci Nüqədi kənd qəbirstanlığında dəfn olunacaq. Allah rəhmət eləsin.